Kubanın en meşhur kentlerinden biri olan Amsar kendine geldi. Amsar kendi Abbasqulağa Ağa Bakıxanovun eserlerinde Əmsər diye adlandırılıb. Əmsər sözünün mənası nedir? Əm sözü ərəb dilinden bulaq, sər isə tat dilinden baş deməkdir. Yəni bulaq başı. Gedirik bulaq başına. Həmişə bu həyətə xeyir işlərə gələk. Ay xanım, xoş gördük. Nə var, nə yox? Həmişə siz gəlirsiniz. Çox sağ olun. Həmişə toylarda Allah xoşbəxtləsin, bacımı qızı. Allah can sağlığı. Bacınızın qızını? Hə. Bacı qızı yanarı deməkdə Allah can sağlığı versin, uzun ömür versin, Allah xoşbəxtləsin. Amin. Orası bağlıq olsun. Bu kənd nə gözəl kənddir. Adı ilə da məşhurdur. Xoş gördük. Sağ olun, gəlin, gəlin. Tanmayın, gəlin. Sağ olun, ha qız anası. Nə var, nə yox? Həyəcanlısınız? Çox. İlk toydu həyətdə. Neçə uşağınız var? Maşallah, böyüyü qızı idi, hə? Hanı bəs? Oğlumdur. Hansı? Beləcə. Adı nədir? Hüseyin. Ay, Hüseyin. Hüseyin, bura gəl görüm. Bugün bacın evləndir, gəl bura görüm. Kişi bala. Nə var, nə yox, Hüseyin? Yaxşı. Bəyimizi tanıyırsan mı? Getdin tapşırıqlarımı verdin mi? Adı nədir bəyimizin? Oqtay. Oqtay dedin mi? Oqtay, bacımı incitmə, ha. İki əlim, iki gözüm üstündədir. Dedin mi? Şərtimi kəstin mi? Dedin mi Oqtay, hər həftə sizdəyim? Hə? Sən neçənci sinifdə oxursun? İki. Neçə? İki. İki? Necə oxursan dərslərimi? Yaxşı. Böyüyəndə kim olacaqsan? Polis. İnşallah. Yaxşı oxu dərsləri. Son 5 idi. Digərləri bəs? Qızlardı. 18-də, 17-də, 15. 2 qız, 2 oğlanı. 3 qız, 1 oğlan. Ay maşallah. Bugün ilk qızınızı köçürdürsüz. Nə gözəl. Çətin olmadı sizə? Ümumi olaraq. Kömək eləyin Allah. Hə, ən çox nədə çətinlik çəkdiniz? Balcalar böyütəncə. Toy günü. Hə, toydur. Toy günü nə hamısı necə mələ? Kömək eləyən oldu, dəstək olan oldu. Allah. Neynir, keçək içəri, kim var evdə? Gəl. Ay, ya Allah, gəl. Hoş gördük. Nə var, nə yox? Hoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Gəlin çöldə bir sizin nurani üzünüzü görək. Gəlin, nənə, gəlin. Geyinin ayaqqabılarınızı, gəlin. Bu saat hamı həyət bacaya çıxıb ki, təmiz hala olsun. Can, o ki, qala ki, belə bir kənd olar. Allah xoşbəxt eləsin, gəlin nəvəmi. Allah can sağlığı versin. Allah peşmanlığı verməsin. Oğlunuzun qızıdır, yoxsa qızınızın qızıdır? Yox, qızının qızıdır. Nə gözəl, baxma oxşuyursunuz. Hə, haradasa oxşuyursunuz. Elə iki qızınız var. Var, üç dənə qızım var. Maşallah. Qızlarınız da sizin yolu gedib də, bir qızınız. Onun da üç qızı var sizin kimi. Yox, yox, o bir oğlu var. Yox, ananın. Hə, o üç dənə qızı var. Maraqlıdır kənddə adətlər. Hə, yaxşıdır. Yaxşı keçir. Yaxşı bizim keçir. Bəs oğlan haralıdır? Talıbaşlar. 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 Talaba qışlaq. O da Qubanın kəndidir. Necədir, qohumluğunuz var onlarla? Tanışdığınız var? Bacımı bir... gəni. Bacımı gəni orada qız alıb da, orada görbə gəlib. Mənim toyumda gəlib görüb. Sizin toyunuzda, oğlunuza toy eləyirdiniz orada. Siz orada qalırsınız? Yox, burada. Burada qalırsınız, Talaba qışlaqda toy eləmişsiniz? Yox, oğlan toyda, mənim eğitimdəydi, qız toyu Talabaşlardı, qız Talabadandı. Hə, gəliniz o kənddəndir, həmin kənddən qız toy eləyəndə, sizinkilər ora gedəndə, oradakılar sizinkiləri gördülər, dedilər ki, biz bunlarla elə qovma olaq. Hə, tanıyırdınız o ailəni? Yox. Sonra bir araşdırdınız mı? Kimdir, kimlərdəndir, qız köçürdür sonra, yaxındır, uzaqdır. 5-6 dəvə ilkilər gəlir, qoymamışım, elə axırıncısı. Bizim gedib gəlmişəm də,
Baxmış, həmişəyə şərait. 5-6 dəfə gəldilər sizə. Yox, həndə yəni ki, mən özüm getmişəm. Gəlimdən sonra özüm getmişəm. Yəni xoşum gəlmişdi, hər şey yaxşı. Amma yenə təzənə elçiliyə siz getmişdiniz? Yox, yox, onlar gəliblər. Hə, gəldilər, neçə dəfə gəldilər? 2 dəfə gəldilər. Sonra özüm getdim, baxdım Maralının qəşəyin hər şey yaxşıdır. Amma yenə nəsə yox dedim. Sonra yenə də nə bilim qismət alın yazısı. Hə. Sonra gördünüz ki, sevginin qabağında dura bilmirsiniz. Yəni, ən çox xasiyyətdir. İnsanlığı varsa, hər şey var. Xasiyyəti xoşunuza gəldi. İşgüzardır, bəy. Yaxşıdır, ustadır. Pulu var, işi var, gücü var. Başqa nəvələriniz var? Nəvələrim var. Nəticə də var? Yox, yox, onam yox. Nəvələrim var. Nəvə var, nəticə. İlk nəvənizin toyudu onun da? Yox, ilki bu olub. Bu küçəmişəm, birinci küçəm. Hə, onda nəticə yoldadır. Bir əskərdir. Sağ salamat gəlsin. Amin, ümumiyyətlə, əskərlikdə olan bütün balalarımız amin, gəlsin ailəsinə. Sağ salamat qovuşsun. Amin. Neynirik? Bax, içəridə nə iş görür? Qız anası, Ansar kəndində içəridə neynirlər? Olay ki, bəlkə burada heç nə olmur. Hə? Bizdə heç nə olmur. Amma sarayda olmamışlar. Yox, indi oğlan evini gözləyirik. Hə, oğlan evini gözləyirik. Xonçallı gələcək. Tapışıqlarınızı vermişsiniz də, gələndə nəyə alın? Bölüşürsünüz də zaranızdakı. Məsələn, məndə bu var, bu yoxdur. Sən bu olanı alma, olmayanı al. Yox, yox. Onlar bizi biz necə ediblər? Yəni, necəm, qarşılıqlı da yəni. Hə. Onlar bizə pul şey ediblər, yəni yolu veriblər. Pul veriblər sizə ki, neyniyəsiniz o pulu? Toy eləmək. Hə, qız toyundə elə də adət burada. Oğlan evə pul verir ki, kömək məqsədilə, dəstək olmaq kimi deyirlər, yəni. Onu kömək elədi xərçilərə. Üzümüzə qoymuş o da, yəni. Hə, əsas odur. Cehiz aldınız o pulla, yoxsa? Elə ki, meybli göndərmişəm. Göndərmişəm. Bir də sırf meybli göndərmişəm, 4 ay bundan. Amma elə ki, xırdıbata elə də inşallah toyda. Onlar da özləri alsınlar da, evlənirlərsə keçsin, işləsinlər, eləsinlər də. Bu ata-ana nə qədər əziyyət çəkər? Can, can, ay, can. Hə. Can. Keçək içəri görün, maraqlı gəldi, görün nə var. Gəlin biz içəridə. Hazırdır, bəzəni gözləyir bizi. Oğlan evi gəlməyir baxalım. Ey, yox, gəlməsin hələ. Xoş gəlmişsiniz. Xoş gördük. Maşallah, gözəl göyçək gəlinimiz. Necəsən? Yaxşıyam, siz necəsiniz? Xoş gəlmişsiniz. Çox sağ ol. Adın nədir? Zəliyə. Bizim bəyimizi necə bəyəndin, necə xoşuva gəldi? Toyda görüb bəyənmişdi. Hə. Mən qırağa keçəndə o mənə dedi ki, şeydi, subaysız dedi. Dedim, bəli. Sən də həmin onu gördün, xoşuva gəldi. Həmən. Həmən yox. Sonradan. Yaxşı, sən sevgivi necə qazandı? Nə dedi sən sevgivi qazandı, sən də onu bəyəndin? Dedin ki, bəli, mənim gələcək həyat yoldaşım məhz Oqtaydı. Çünki həqiqətən fikri ciddi idi də, yəni əl çəkmirdi, belə deyim. Sevgi sözləri yazırdı. Artıq veriləndən sonra, hə. Ay, sağ ol, hə. İndi özün bundan sonra bir evin sahibəsi olacaqsan. Gələcəkdə uşaq böyüdəcəksən. Belə yemək pişirməyi, ev yığışdırmağı, bu məişət işlərini bilirsən də, örgədib anan. Məsələn, anam işdə olur, amma nənəm öyrətib, nənəmi yanında olmuşum. Hər şeyi bilirsən də, yəni rahat gedib... Belə hər şey yox, axı da belə bacardığım var. Qaynana deyib, eyb yox, qalanını mən öyrədərəm. Necə də aran qaynana ilə? Yaxşı. Ən ləzzətli nəyi bacarsan pişirmək? Amsar kəndi nəyi yiyir, nəyi içir? Nə becərir, nə əkir, bütün gün evdə olmuşsan nənənin himayəsində. Nənə gəl görək, sizin himayənizdə olub da, anaları indiki zamanədə atalar, analar çox işdə olurlar deyə uşaqlarla çox zaman keçirmirlər. Sağ olsun nənələrimiz, analarımızın anası, Allah can sağlığı versin ki, bizim uşaqlarımızdan maraqlanırlar. Hə. Hə. Nə öyrətmişsiniz qızımıza? Hər şey. Məşəl, maşallah, nə istəsə pişiririm. Amsar kəndi nə yiyir, nə içir? Amsar kəndi? Hə. Maraqlıdır da, görün Qubada bunlar nə yiyirlər, nə pişirirlər, qonaq gələndə qabağına nə qoyurlar? Yəni, pilav pişirirlər, necə mə, belə də hər şey pişirirlər. Quba, bu kənd, hədə elə o kəndlər var da, yeməyi ilə, bəzi yeməklərlə məşhurdular. Sizin var spesifik hansı yeməyiniz ki, onu məhz qonağın qabağına qoyursunuz ki, baxın, bu bizim Qubanın yeməyi. Yox, yoxdur elə bir yeməyiniz. Yox, hər şey pişirir, o da nə deyim sənə?
Jalen ən ləzzətli bişirdi yemək hansıdır? Haşa pilav bişirir yaxşı. Döşəmə yoxsa adi qaralı bişirirəm. Öyrətmişəm ona. Bolama bişirir. Maşallah hər şey əlinə alır. Quba paxlavası bişirə bilərmi? Bilir, hə, bişirir. Quba şəkər burası, bu boyda olur, Quba şəkər burası. Onu bişirə bilərmi? Hani gəlimə oturadı, məni köməkləyirdi. Hə, bişirir, mənə köməkləyirəm. Yəni rahatlıqla deyə bilirsiniz ki, qızımız hazırdır artıq. Hə. Yaxşıdır. Hı. Yəni başa düşür də hər şeyi. Həvəsi var. Öyüd nəsihət nə vermisiniz Zaləmizə? Hər şey. Məsələn? Qeynana nə deyər? Baş üstə. Yoldaşı nə deyər? Baş üstə. Gəlin elə olar ki, istək üzü istətsin gerək ki, qeynana da, da yoldaşı da ki, istəyi ona göstərsin. İndi onlar hə. Hər nə dedi, bu dedi, baş üstə. Bəlkə bunda bəzi istəkləri var. Gör. Onlar da desin də baş üstə. O deyəmə, üzvü deyə bilərəm ki, yəni. Yəqin ki, oğlan tərəfdə ona deyiblər də. Hı. Yəni, oğluna deyə bilər ki, qızımız sənə hər şeyə baş üstə deyirsə, arada sən də gəlinin istəklərinə, fikirlərinə baş üstə deməlisən. Şərt kəsmirsən mi yoxda ilə? Nə bilim, deyə bilərsən ki, mən gəlirəm sizə, mən gəzməyə aparacaqsan. Onu mən deməmişəm, amma özə demişdi ki, yəni, mən gəzməyi çox sevirəm. Hə, Oqtay. Hə, yəni, yəni, hər vaxt deyən sənə aparacam, gəzdirəcam. Heç özün deməyəcəksən ki, mən darıxmışam, anam gedə apar, hər vaxtı vaxtında aparacam səni. Nə gözəl, vaxt, görsün nə yaxşı kürəkəm var. Dedi. Qızımızın qəlbini ofsunlamaq üçün artıq vədlər verib ona. İnşallah ki, bu vədlərin üstündə durar. Yaxşı inşallah. Hə, balayına ara söz verib sənə. Onun da sonra. Deməmsən ki, gəl toyda gedək, oğlan toyuna vaxt olacaq. Yayda. Hə, iyun, il ayında. Yaya qədər vaxtım var. Düşün, daşın, bir yeri fikirləş, denən ay Oqtay, ora gedək. Bir həftəlik dincələk. Bu bizim gəlin paltarımız deyil, deyəsən. Hə, yox, deyil. Bu, hələli müvəqqəti gəlinliyidir. Sizdə adət var ki, gəlinliyə oğlan evi gətirir. Oğlan gətirir, hə. Oğlan gətirinə qədər gəlimiz hələli qonaqların qarşısında belə bir bəli, sadə geyimdir. Amma bu da çox gözəldir, Jalə. Bu da çox qəşəyindir. Sonra oğlan gətirir, geyimlər oğlandan, qızıllar oğlandan. Ay, sahəni qızıllar yarayacaq, gəlmək paltarı. Hə, bir yerdədir. Xonçalar da oğlan evindən, şirniyyatlar, hamısı oğlan evindən. Qız evində öhdəsində nə düşür? Gözəl göyçək tərbiyə vermiş qızımızı, qəşən giyindirlər, göndərirlər. Restorana yib içib oynamağa, qız toyu pulu da yığmağa ən axırda. Nə qədər qonaq nəzərdə tutmuşuz restorana? İndi baxacaqlarına bilmə, ən axır. 200-ə kim var idi axırda. Ancaq Amsar kəndə olacaq. Amsarda, qıraq yerdən də var. Yəni ki, bulağa tərəfdən də, onun tərəfdən də. Oradan siz özünüz yəqin olaraq masa vermişsiniz. 50 nəfərlik masa, 100 nəfərlik. Var. Yerdə qalan sizin qonaqlardır. İnşallah ki, bir zərərə düşməzsiniz, xeyrini görəsiniz. İlahamin. Borca girmişsinizsə, borclarınızı tez bir zamanda ödəyəsiniz. İlahamin. Gəlinimizin də hər zaman sevincli xoş günlərini işləsiniz ki, deyəsiniz ki, ay Jalə. Sağ ol, can. Sağ ol, sözlər və qurban. İndi də gözləyək bəyimizi, gəlsin oğlan evi. Olsun. Xonçalı, hədiyəli, gözləyək. Əziz xanımlar, nə var, nə yox? Xoş gəlmişsiniz. Çox sağ olun. Nə var, nə yox? Sağ olun, sağ olun. Ora soyuq idi deyəsən. Allah kimi, hə, soyuq da. Sağ olun, çox sağ olun. Xoş gördük, xoş gördük. Allah xoşbəxt eləsin. Sağ olun, çox sağ olun. Bir-bir göstərək də baxaq xonçalarda nə var, nə yox. Xoş gördük. Buraya sən baxırsan, sənə tapşırıblar, hə? Nə var burada? Tortumuz, gəlimizin paltarları buradadır. Bu bəyindir, gəlinindir. Gəlin. Bu nədir belə? Halva. Quba halvası. Siz xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Bu qız evində qalacaq, yoxsa paylayacaqsınız? Gözləri bilər də qız evində. Hə, onlar üçün gəlmişsiniz. Xüsus olaraq Quba halvası. Bu bildiyimiz evdə pişirilən halvalardandır da, hə. Gözəldə, xeyir işlərdə də pişirilir bu halva. Hə. Yağdır, undur. Hə. Qovrurlar və salam, şirniyyat hazırdır.
Olmayanlara da olsun. Allah xoşbəxt eləsin. Siz bəyimizin? Xalası. Xalası, nə gözəl xala. Siz? Bacı. Bacı, çox sağ olun. Qızıllar sizdə. Bütün qızıllar niyəsə həmişə baldızlara tapışırlar. Hələ olmalıdır. Hə, adətdən. Bacı saxmalıdır. Bacı. Siz? Mən qonşusu. Şorqoğal var sizdə adətdə, qız toyunda. Fəsildən asılı olmayaraq. Bizdə halva da var, şorqoğal da var, şəkər bura da var. Bunlar mütləq olmalıdır qız toyunda, hə? Baxaq burada. Əldə də pişirilər, şaftalı pişirilər, nə əllərindən gəlir, eləyirlər. Ay, maşallah. Bax, şəkər bura burdur, Quba şəkər burası. Onlar yesin, şəkər kimi, bal kimi olsunlar. Bunu açıb birini bütöv göstərə bilirik, nə boydadır. Mən sən həmçə televizorda görmüşəm. Sən burada nə boydadır? Gəlin buralarda sizi də görün. Qəşən xomçaları veriblər xanımlara, bütçəklərimizə. Bu açılmır. Bax, bu bizim adət elədiyimiz Bakı şəkər burası deyil, məhz Quba şəkər buraları, bax, bu boyda olur, içi də dolu olur fındıqla, yoxsa qozla? Ay, maşallah. Maşallah, gününüz olsun, xoş gəlmişsiniz. Kim bişirib, əllərinə sağlıq. Özü yük yumuşaq idi, təzədir, təzə, təzə. Sonra nəyimiz var burada? Bugün xınamız da olacaq. Gəlin xınası da öz yerində, xınası da gəlib. Siz nə olursunuz bəyimizin? Bəyin əmsinin gəlini. Əmsi gəlini. Xınanı sizə tapışırıblar. Siz bəyimizin? Hə, bibi. Bəyimizin bibisi. Hə. Gözəl. Siz? Qohumsuz. Bunu özünüz bişirmişsiniz? Bu nadir hallarda, toylarda görürəm. Əvvəllər toylarda daha çox dəbrə idi bu şirniyyat növü. Amma indi bunu açaq baxa. İçinə nə qoymuşsunuz onu? Şaftalıq da, şirniyyatdır. Nə gözəl, nə gözəl. Əla, əllərinizə sağlıq. Bu da bizim kəllə qəndimizdir. İnşallah ki, bəyimizlə gəlimizin xoş xəbərini eşidəndə, bala xəbərini eşidəndə mən həmin kəllə qəndlər qırılır, qonun qonşuya paylanılır. Sizi çox saxlamayım, keçə içəri. Burada da ki, adət ənənəyə sadiq olaraq burada qız toyunda gəlinin paltarını və oğlan evi gətirir. Gəlin geyinməlidir. Gəlin oynayaq. Siz də şiriyyatı bol eləmişsiniz. Şirin resimler. Siz xoşbəxt olsunlar. Amin, amin. Bu sandıqda nə var? Ay, maşallah. Xanımlar xonşalarla evə girir, bəy nə vaxt düşəcək? Bəy, gəlin hazır olanda. Ay, sağ ol, siz o zaman gedin, gəlimiz qəşən giyinsin, siz xonşaları yerləşdirin, biz də bəyimizlə qəşən söhbət eləyək. Qətərsən, Oqtay. Sağ ol, xoş gəlmişsiniz. Sağ ol, nə var, nə yox, Sağ ol, salamışlar. Aylıq çatır qazandığın. Bəli. O qazanca güvənib, inanıb, bugün toy eləyirsən, bəli. Evə gəlin gətirirsən. Anan gildən qalacaqsan? Anam, mən 3 nəfəlikdə gəlin. Hə, atan rəhmətə gedib, Allah rəhmət eləsin. Anam, gəlin, 3 nəfər bir yerdə qalacaqsınız. Evin bütün ağırlığı sənin üzərinə düşəcək. Bizim gəlin bir ağız dolusu danışdı Oqtay sənlə. Dedi, Oqtay mən bu cür sevir, bu qədər çox istəyir. Dedi ki, dedim, bəs balayına, gəzməyə falan gedəcəksiniz. Deyir, Oqtay mənə söz verib ki, etsəm, deməsəm, A deyən kimi biz gedəcəyik Ankara'ya, İ desən İstanbula, demişəm. A desən Antalya'ya, nə bilim Dubai'ya, Azərbaycanı qarış-qarış gəzməyə. İnşallah. İlk ara aparacaqsan, nə fikirləşmirsən? Demişəm inşallah, nə bilim, indi qismət Allahdan. Balayına hara getmək istəyirsiniz? İndi dəvə düşübə balayı. Bilirəm, qismət Allahdan indi. Qubanı özün gəzdirəcəksən, deyək. Yox, inşallah. Haranı düşünmüşsən? İnşallah Türkiyə. İnşallah, sağlıq olsun. Orada mənə şəkillər atarsınız, i̇nşallah. Baxaram. İnşallah. Mən də baxaram. İnşallah. Təsəvvür eləyərəm ki, mən də getdim. İnşallah. Sən çox tutmuruq, gəlinimiz hazırlaşsın. Sonra adət ənənə necədir? Sən burdan nəmər verib durğuzacaqlar, yoxsa onu gözləyirsən ki, qız evi gəlib səni düşürtsün. Əla. O zaman gözləyək, qız evi tam rahatlaşsın, sonra gəlsin bəyimizi düşürsün. Adət ənənə ilə gedə gəlimizi gətirməyə. Thank you.
bugün elə bil çox danışdım, elə bil çox danışdım. Sağ olun, nə var, nə yox? Salamət, siz də o kənddən gəldiniz? Yox. Amsar kəndindənsiz? Talıbıdan gəldim. Oradan niyə? Qohumsuz? Qohum, hə. Qız evinə yoxsa oğlan evinə? Yox. Qızımın xalası oğlan. Xalası qızıb da bu qız. Hə, siz qız tərəfsiz. Hə, hə. Əla, nə var, nə yox? Salamət, çorak. Necə gedir toylar, bəyənirsiniz? İndi də, xədən yavaş yavaş. İndiki toylar bəyənirsiniz? Hə, hədə. Dünəndə bir toyda olmuşum. Dünəndə Rusada toyda olmuşum. Hə, gəzirsiniz ha, toy deyib gəzirsiniz. Hə, hədə. Yaxşı eləyirsiniz, gəzmək yaşınız var. Gəzmək yaşıdır. Bu yaşda belə... Həmçə görürük, səni şeydə tilbir dedim, mən çox baxaram. Sağ olun. 20 dəqiqə toyusu başlayacaq. Görürsünüz, toylar başlayan kim gəldi. Allah kömək olsun. Amin. Həmçə belə toylar çəkəsiniz. Amin. Gəlinləriniz var? Gəlin var evdə. Yəni gətirmişsiniz də, gəlin götürmüşsünüz. Nəvələr, nəticələr. Maşallah olsun. Hə. Yaxşı da hər şey. Şükür. Neyini gözləyirik? Siz çox yuxarı istəyirsiniz. Sağ olun, siz oğlan tərəfsiniz. Hə. Oğlanın? Əmsi yoldaşı. Mən anasını görmədim, bəyimizin. Anası balaca bir bəlkə də xonçalarla çəkmişəm. Birincə hələ oğluna görüşdüm. Çəkmişəm onu. Hə. Birinci onu danışdırmışam. Allah xoşbəxt eləsin, bəxtəvər olsun, yarayanlardan olsun. Hə. Bu nəsillər xoşuma gəldi, həm oğlan tərəf, həm qız tərəf. O qədər ürəyə cana yaxındılar. Anası da axir. Gəlin, gələn ocağa böyük kişi yerini bilsin, anasına hörmət qoysun, atası rəhmətə gedib, anasına hörmət qoysun. Hə, amin, amin. Onun da subay oğlu var, o da toylayacaq. Harada, Qumqışlaqda, o kənddə? Qorxmaz oba, hə. Qorxmaz oba? Bəli. Çox da kəndi Qubana. Hə. Mən deyib başlayam. Maşallah olsun. Allah mübarək eləsin. O qədər sadə, o qədər gözəl ana heç bilmədik. Allah xoşbəxt eləsin. Allah kömək olsun hamınıza. Xoş gəlmisiniz. Allah canınızı sağ olsun. Salamat apası gəlin. Amin inşallah. İncitməyiblər sizi bugünə kimi? Kim? Gəlin. Yox. Kaprizləri olmayıb. Demib ki, mən gəlirəmsə bunu alın, bunu eləyin. Mənim otağımı ayrı eləyin. Yox, yox. Hər şey deyirsiniz necə? Hər şey, hər şey. Allah sizi mehriban eləsin. Çünki necə bir-birinizə razısınızsa, bir 3 ildən sonra, 5 ildən sonra, 10 ildə razı olun. Allah xoşbəxt eləsin, Allah bəxt eləsin. Ümumiyyətlə, gəlinlər var, gəlinlər. Qayınanalar necə gəlinə qulluq eləyibsə, necə ona münasibət bəsləyibsə, elə də gəlinlər olsun. Amin, Allah, amin. Amin. Belə durun, nənə, sizin gözəl üzünüzü hər kəs görsün, tanış olsun. Arası gözəl dayı da olun. Nur üzünüz var, nənə. Allah köməyiniz olsun. Sağ olun. Allah sizə də yaxşı günlər, bəxtəvər günlər qismətləsin. Allah can sağlığı versin. Bu bəyimizi də Allah xoşbəxt eləsin. Amin. Hiss olunur ki, yaxşı oğuldur. Bu ananın ürəyincə olsun gəlmək. İnşallah, inşallah. Amin, Allah. Çox sevimli çəkin. Qəşən sırğalarınız var, ha? Niyə gizlətmişsiniz onu? Bir dən belə eləyin görək də. Köhnə sırğada, o vaxtın sırğaları. İndi bilirsiniz də, bu formada dəbə gəlib, müasir formada. Bu sırğaları vaxtı ilə bəyənməyənlər indi gedib bu formada sırğa alırlar. Maşallah, qızlarınızın da hamısını taxmışsınız, yaxşı eləmişsiniz. Sağlığınıza qismət. Toyda taxırlar, belə hər gün də taxın. Yaxşı eləmişsiniz. Yeni keçə içəri. Oktay, sən dedin ki, qız evi gəlməlidir ki, mən maşından düşüm. Verdilər nəmər sənə? Kimi gözləyirsən, kim gəlsin? Ya xalası. Sən də işi bilirsən, ha? Buradan alıb, oradan qapıda verəsən ki, çox xərcə düşməyəsən, ha? Əvəz-əvəz. Nə qədər verdi, baxın? 10 manat. Sən də qapıda 10 manat verir, sənə çox alacaqlar. Gəlin, gəlin. Bəyimiz razıdır, düşür. Qapı kəsti adəti hər yerdə var. Xüsusən artıq bunlar məbləğ də qoyublar. Sən də pulların hamısını elə çıxartmadı. Allah evi tüksünə deyəcəklər, ver, ver, ver. Bəs edir ya qızımıza. Görür, sən pulun hamısını çıxartma. Göstərmə. Xoş qaldın.
Amin. Amin. Allah xoşbəxt eləsin. Subaylar olsun. Amin. Aparan günün görsün. Amin. Amin. Sağ olun, çox sağ olun ana. Allah ürəyi bizə görə versin. Bundan sonra xoş günlər görəsiz. Həmişə üzünüz gülsün. Buyurun, tutun mikrofonu. Allah xoşbəxt eləsin. Allah bəxtəvər eləsin. Olmayan subaylar olsun. Amin. Aparan günün görsün. Aparan günün görsün nədir? O nə sözdür? Təzə çıxıb o söz. Hə? O nə söz? Birinci dəfədir işte. Aparan gününü görsün. Yəni ki, sağlamat olsun. Hə, yaxşı gün görsün. Hə, hə. Bunları hamısını Oqtay alıb da. Oqtay, nadir hallarda bəy özünün qızılları alır. Deyim, o biri bəylərimiz, bugünə kimi çəkdiyimiz bəylərin bir 90%-i hamısı ata-anası alıb. Özləri əziyyət çəkməyiblər. Bu sənin əziyyətinin, zəhmətinin bəhrəsidir. Öz toyuğun bütün xərcini özün eləmişsən. Gəlin çox incitmədi qızıllardan. Yox, rahat seçdim. Dedin ki, bax, Jalə, bu məbləğdən aşağı-yuxarı yoxdur da, budur. Olanı yox, da, çox da sıxmadım, dedim, bax da irinci olsun. Bu da bizdən sizə kiçik hədiyə. Qız toyunda, oğlan toyunda da gətirib verərik. Qəşən bu çaylardan, qəşən amsarın, qəşən bulaq başından, bulaq suyundan, qəşən dəmləyirsiniz, içirsiniz. Allah canınızı sağ edilsin. Sağ olun. Allah kömək olsun. Oğlan toyuna vaxtı, yana. Vaxtı əli təyin edəməmişim. Təyin edin, gələk buraların bir yaylaqlarını, oylaqlarında bir qəşən bir adət ənəyinə toy çəkək. Həyətinizdə heyvan saxlayırsınız, toyuq cücə. Hər şey. İnək. Hər şey. Kim sağacaq inəyi? Mən. Gəlinə deməmişsiniz, bak gəlin. Gəlin hələ bağlı bir şey deyil. Yox, mən deyirəm, şərti şumda kəsin. Bak, Jalə də işitsin. Evə gedəcək, ana deyir, inəyi mən sağacam, toyuqları mən dəm verəcəm, qatığı südü sizdir, siz eləyəcəksiniz, Jalə nə eləyəcək, yeməyi pişirəcək, evlər tərtəmiz saxlayacaq, deyəcək, qaynana yorulmuşsan, gət çayını, çörəyini. Yəni, əlbir olursunuz, iş bölgüsünü yarı-yarı. Demisiniz. Birimiz, yox, indi hələ söhbətlər olmuyor. İndidən deyin də, deyin ki, Jalə. İndi deyəcəm də, indi hələ bura yox da, evimizə aparanda. Yox, indidən deyin ki, o özünü bir ay hazırlasın. O biləcək özü. O biləcək özü ki, evin içini o görəcək, çöl bayrağını görəcək. Ay, sağ ol. Artıq dedi ana. Adın nədir ana? Sənəm. Sənəm o, nə gözəl addı. Sənəm, Jalə, Oqtay, nə gözəl. Hələ. Şeydi, bu da qızımdır, uşağı da qalacaq edelim. Qız nəvəniz var artıq, nə gözəl. Sizlə qalırlar, yoxsa eyni kənddədir? Yox, başqa kənddə olur. Hansı kənddə köçürdünüz onları? Şey, talıbıqışlar. Qohumlar idi? Yox, qismət gəlir. Razısınız qızın ailəsindən? Bəli, yəni. Gəlib narahatçılıq eləmir ki? Yox, yox. Hər şey qaydasındadır. Şey, yoldaşı, şey, o rəhmətə gidiyor. Hə. Oturub uşaqlarını saxlayır. Neçə uşağı var? İki. Bir oğlu, bir Allah saxlasın. Oğlu da qaldı. Nə gözəl, inşallah onun toyunda gələk. Qızıllarımız taxıldı. Gözəl. Şatlıqları. Sizin öz qızılınız varmı? Özünüzün, hə. Oqtay, arada anayı da alarsan. Ad gündən, ad günə. Gəlin də inciməz, deyər ki, anasını alan, sabah mənə də alar. Almasa anasını, deyəcək, anasını almadı, mənə də almayacaq. Ona görə birinci anaya bir dənə qızıl, ad gündən, ad günə. Sonra da gəlin. Allah ruhunuzu versin. Amin. Allah sənə də can sağ versin. Allah nə ürəyinizdən keçir, arzunuzu versin. Amin. Deyəm, çamadanını görəndə. Adətən o vaxtın toylarında gəlin çamadanına şirniyyat qoyardılar. Çoxlu şirin. Baxaq görək burada nə var? Burada da gəlinə həm şirniyyatı var, həm də ki yaylıq, paş-paltar. Bura qoyulan şirniyyatdan özün ayrıca bir ləzzəti dadı olur deyə o vaxtda. Thank you.
Sen hayatım olursa, hayatım bugün ağlar kaldıracak.
adətləri ilə mi, yoxsa tat adətləri ilə, yoxsa şablon xına adətləri ilə keçəcək bu xına yaxdı? İndi onu biləcəyik. Hazırda xına musiqisi sədaları altında gəlinim üçün qəşəy xına hazırlanıb və bu dəqiqələrdə cavan subay xanımlar və gəlinimiz xınaya bürünəcək. İndi elə bu dəqiqələrdə bu xına musiqi sədaları altında gəlinimiz və subay xanımlarımızın əlləri, ovucuları xına ilə bəzədiləcək. Hər evə, hər qıza, hər xanıma qismət olsun bu xına. Gəlin sağ əlini uzadır və ovucuna xına qoyulur. Həmin ovucu xınanı ailənin mi, nəslin mi, balaca oğlu öz əlinə götürüb gətirir bəyə satır. Bəydən nəmər istəyir? Bəyin ovucuna... Əvvəl pul ver, ondan sonra. İçəridə nə baş verir? İcazə verin xanımlar. Xanımlar icazə verin. Gəlin hər iki əli xına ilə bəzədilir, bağlanıb. Abaldız, barı pul qoydunuz mu içinə? Hə, ovcuna. Ovcuna. Mama da qoydu, amca da qoydu. İndi cavan xanımlar, qızlar. Gəlinin başında dövr eləyir, qızlaqlanır, eləsinlər. Yüksək yüksək tepelere ev kurmasınlar. Yüksək yüksək tepelere ev kurmasınlar. Aşrı aşrı memlekete kız vermesin. Çörəyimizi yedik, oynadıq, xınamızı çəkdik, tortumuzu yedik, işimiz burada yekunlaşdı, növbət həftə görüşmək ümidi ilə. Əvəli!